ətri behiştidən yaradıbdır Xuda sizi. Sübhün nəsiminə eliyib pişiva sizi. Bir baxdı mehribanlığı va zat-ı həq, sonra xəlq eylədi rəsuli Xudaya ana sizi. Cənnət ilə mühəqqər evin eyləməz əvəz, gər görsə öz evində şah-ı lafəta sizi. Xanım, siz Rəbbəna deyəndə zəman-ı qunutidə eylərdi ləhzə bə ləhzə tamaşa Xuda sizi. Sarullahı töküpsən Hüseynin damarına, aləm tanır müəllimi kərb-ü bəla sizi. Ey asitani xaki, pakini xizri xəlil öpən, hər gün Hüseynivin əlini Cəbrəil öpən. Siz istəsəz, cəsəd də dönər can olar xanım. Nə canı, xoşq cilvəy canan olar xanım. Bir asitanədir bu cəhanda sizin qapı, kim öpsə çarçubini Səlman olar xanım. İndi də Ənbiyəyi Ulul-Əzm ədnidə oğlun Hüseynə dərs bedaman olar xanım. Çadır şəbin nəsimi əgər əssə bir nəfəs, atəş yenə xəlilə gülüstan olar xanım. Tapsa cəhanda cəzbəyi təsbihin intişar, hətta yahudilər də müsəlman olar xanım.